arxa cəbhədə döyüş, aktiv döyüşdə iştirak eləməyəni gətirib layiq olmadığı vəzifəyə təyin edirlər. Amma bu gün aktiv döyüşdə iştirak eləyən, fəaliyyət göstərən isə küçələrdə qoyurlar, dilənçi vəziyyət salır. Kanalımıza müraciət edən Tovuz rayon sakini, 44 günlük vətən müharibəsi qazisi Xəyal Hüseynov hazırda çətin vəziyyətdə yaşayır. O, əlavə edir ki, bərbər kimi fəaliyyət göstərməsinə baxmayaraq, müharibə müddətində çalışmadığından dükkanının müştərisi azalıb. Ailəsini dolandırmaq üçün gəlir əldə edə bilmədiyindən yardım üçün Tovuz rayon icra hakimiyyətinə müraciət edib. Lakin oradan onu əli boş geri göndəriblər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edərək ona yardım edilməsini xahiş edir. Mən dünən qazilərimizlə, qardaşlarımızla icraç mətin qəbulunda olduq və bizə ayrı-ayrılıqda söz verdilər ki, sizin problemlərlə bağlı məşğul olacaq, sabah gəlin. Sabah tezdən mən saat 9-10 yarısı radələrində icraç mətinə müraciət edirəm, getdim. Birbaşa icra başçısınız qəbulunda oldum və üzr istəyirəm, mən ailəli olduğum üçün mənim evim, torpağım, heç nəyim yoxdur. Bir qohum evində qalıram, kirayə verməmək üçün və ora mən müraciət etmişdim ki, mənim maşınım xarabdır, texniki baxışı yoxdur və mənim bərbərxanam var, gördüyünüz kimi dəmir kresloda işləyirəm, müştərilərin narazılığı çoxdur. Yəni 4 ay vətən müharibəsində olduğum üçün, yəni müştərilərim də biraz seyrəlif qazancım azalıbdır. Və onlara müraciət eləmişdim ki, mənim evdə ərzaqım yoxdur, mənim neçə xaladelikim boşdur, mənə kömək edin. O da qayıtdı, dedi, mən sənə cərim texniki baxışı ödəyən deyiləm, mən ayda 1200 manat maaş alıram, onu da dağıtmışam. Yəni bir sözlə axırıncı sözü oldu ki, yəni o çıxırdı ki, get acından öl. Hal-hazırda misal üçün problemlər çoxdur, amma heç bir həll eləyən yoxdur. Bir gün gəl, bir gün gedirik, so, yəni bu vəziyyətdə yola verirlər. Deməli, qardaşımıza orada sonunda belə bir təşvik edirlər ki, gəl burada fəhləli ilə bu yaşıllaşdırmada fəhlə gör. Azərbaycanın 44 günlük vətən müharibəsinin qazisini, 30 illik milli qeyrətimizi təmizləyən, alın ləkəmizi təmizləyən qardaşımıza bugün ən aşağı səviyyədə layiq olmayan iş təklif olunur. Çox təəssüflər olsun, çox biabırçılıqdır və mən də sosial şəbəkə üzərindən imkansız qazilərinə ianə göndəriblər. Mən o ianədən bugün qardaşımıza 50 manat köməkli göstərdim. O göndərilən hər birin Allah kömək olsun. Çox biabırçı haldır ki, arxa cəbhədə döyüş, aktiv döyüşdə iştirak eləməyəni gətirib layiq olmadığı vəzifəyə təyin edirlər. Amma bugün aktiv döyüşdə iştirak eləyən, fəaliyyət göstərən isə küçələrdə qoyurlar, dilənçi vəziyyət salırlar. Çox biabırçıdır. Bu cür insanların yeri layiq olduğu vəzifələrdə olmalıdır. İstər icra strukturlarında, istər idarə və müəssisələrdə. Mən xahiş edirəm cənab Ali Başkomandanımızdan, ölkə rəhbərliyimizdən, adət orqanlarından ki, Tovuz rayonunda icra hakimiyyətinin və icra strukturlarının bu cür qazilərimizə qarşı elədiyi bu özbaşınları, bu haqsızlığa son qoysunlar.